Hoş gördük size aziz talebeler. Bugün management fenli üzere sonuncu video dersimizde görüşürük ve sonuncu 15. mevzumuz istihsal ve inovasyon menajmentine esrolunup ve biz bugün müstakil management sahaları kimi özünü gösteren istihsal ve inovasyon menajmentleri hakkında size məlumat verecek. Ve bizim məlumatlarımız aşağıdakı istiqamətlər üzrə özünü göstərəcək. Birincisi istehsal prosesi, istehsal menecmentinin obyekti kimi. İki, istehsalın təşkili zamanı, istehsal strukturunun formalaşması məsələləri. Üç, istehsal prosesinin operativ tənzimlənməsi. Dörd, istehsal obyektlərinin yerləşdirilməsi. Beş, innovasiya menecmentinin mahiyyəti. Altı, innovasiya fəaliyyətinin əsas mərhələləri və yeddi, innovasiya fəaliyyətinin yaxşılaşdırılması. Mövzu üzrə ədəbiyyat siyahısını da təqdim etmişik. Özünüz də müstəqil surətdə bu ədəbiyyatlardan qeyd etdiyimiz mövzular üzrə kifayət qədər əlavə məlumat toplaya bilərsiniz. Konkret olaraq suallarımıza keçək. İstehsal menecmentinin əsas obyekti istehsal prosesidir. Odur ki, istehsal haqqında sizə qısa məlumat verək. İstehsal müəssisədə planlaşdırmanın mühüm obyektidir. İstehsal cəmiyyətin yaşaması və inkişafı üçün lazım olan maddi nemətlərin yaradılmasıdır və maddi istehsalın nəticəsi müəyyən istehlak xassələrinə malik olan son məhsulun hazırlanmasıdır. İstehsalın əsas elementləri kimi 3 element qeyd olunur. Bunlar məqsədyönlü iş və yaxud da ki, əmək. İkinci əmək predmeti, yəni insan əməyinin yönəldiyi hər şey. Üçüncü əmək vasitələri, yəni insanın, işçinin əmək predmetinə təsir göstərərək məhsul istehsal etdiyi vasitələr. Yəni söhbət burada maşınlardan, avadanlıqlardan, alətlərdən gedir. Qeyd etdik ki, istehsal prosesinin nəticəsi məhsuldur, məmulatdır və bu məmulatlar təyinatından asılı olaraq əsas və köməkçi istehsal məmulatlarına bölünür. Əsas istehsal məmulatları bir qayda olaraq satılmaq üçün nəzərdə tutulmuşdur. Köməkçi istehsal məmulatları isə əsas istehsal məmulatlarının hazırlanması zamanı müəssisələrin şəxsi ehtiyaclarının ödənilməsi üçün nəzərdə tutulur. Bundan başqa müəssisələrin kənardan əldə etdikləri məmulatlar da var. Bu amildən irəli gələrək müəssisədə növbəti emala məruz qalacaq satın alınmış yarım fabrikatlar və son məhsulun yığılması üçün istifadə olunan satın alınmış hazır məmulatlar fərqləndirilir. Müəssisənin özünün də yarım fabrikatları ola bilər. Bu yarım fabrikatlar bir sexdə emala başa çatmış, lakin digər sexdə son emala ehtiyacı olan məmulatlar aid edilir. Və məhsul istehsal prosesində hazırlanılır və istehsal prosesi özləri sadə və mürəkkəb istehsal proseslərinə bölünür. Sadə istehsal prosesində ardıcıl emal əsasında müəyyən növ xammal və material hazır məhsula çevrilir. Mürəkkəb proseslərdə isə bir neçə sadə proseslər paralel olaraq birləşir. Nəticədə isə çox çeşidli məhsul hazırlanır. İstehsal proseslərinin əsasını isə texnoloji proseslər, texnoloji proseslərin əsaslanan texnoloji əməliyyatlar təşkil edir. Texnoloji əməliyyatlar isə öz növbəsində işçi yerlərində yerinə yetirilir. Texnoloji prosesin həyata keçirilməsi zamanı əmək predmetlərinin formaları, ölçüləri, müxtəlif xassələri dəyişir. Və bu proses qeyd etdiyimiz kimi ardıcıl yerinə yetirilən texnoloji əməliyyatlardan ibarət olur. Texnoloji əməliyyat isə istehsal prosesinin tərkibi olmaqla eyni əmək predmeti üzərində eyni işçi yerində yerinə yetirilir. Texnoloji əməliyyat planlaşdırma, uçot, nəzarət, material resursları, əmək məsrəfləri və onun ödənilməsinin normalaşdırılmasının obyekti hesab edilir. Əməliyyatların yerinə yetirildiyi işçi yeri isə müəyyən istehsal əməliyyatlarının yerinə yetirildiyi istehsal sahəsinin bir hissəsidir. O, əməliyyatın yerinə yetirilməsi üçün zəruri olan avadanlıq və qurğularla təchiz edilir. Müəssisənin işinin son nəticəsi iş yerlərinin təşkilindən, ixtisaslaşmasından, onların sayının əsaslandırılmış təyinatından, iş vaxtının normalaşdırılmasından və səmərəli yerləşdirilməsindən əhəmiyyətli dərəcədə asılıdır. Odur ki, istehsal sahəsinə rəhbərlik edən şəxslər bu elementləri diqqət mərkəzində saxlamalıdırlar.
İstehsal prosesi özü ayrı küçük proseslerden təşkil olunmuşdur. Biz bunları əsas köməkçi və xidmətçi proseslər kimi təsnif edə bilərik. Əsas proseslərə əmək predmetinin forma və ölçülərinin, daxili quruluşunun, xarici görünüşünün dəyişməsi ilə nəticələnən texnoloji proseslərə aid edə bilərik. Əsas proseslər əsas istehsalı təşkil edir. Köməkçi proseslər əsas proseslərin baş verməsinə şərait yaradır. Bu proseslərə alətlərin əsas istehsal ehtiyatları üçün hazırlanması, avadanlığın təmiri və s. xidmətlər aid edilir. Xidmət edici prosesləri isə texniki nəzarət, nəqliyyat və anbar əməliyyatlarını daxil etmək olar. Sənaye müəssisələri bu proseslərdən asılı olaraq müxtəlif istehsal bölmələrindən ibarət olur. Çünki həmin istehsal prosesləri məhz həmin istehsal bölmələrində yerinə yetirilir. Və bu istehsal bölmələrinin məzmusu bir növ həmin sahənin istehsalın strukturunu formalaşdırır. Odur ki, müəssisənin məzmun halında götürülmüş istehsal bölmələri, yəni sexlər, sahələr, xidmətçi təsərrüfatlar və xidmətlər müəssisənin istehsal strukturunu təşkil edir. Daha doğrusu istehsal struktur dedikdə müəssisənin tərkibinə daxil olan istehsal vahidlərinin məzmusu və onlar arasındakı qarşılıqlı əlaqə formaları başa düşülür. Menecer istehsal strukturunu öyrənərkən onun səmərəli qurulması haqqında fikirləşərkən hansı elementləri nəzərə almalıdır? Onu nəzərə çatdıraq. Burada müəssisənin sexlərinin və sahələrinin sayı verilmiş məhsul buraxılışı təmin edən ölçülərdə onların gücü müəyyən edilməlidir. Hər bir sex və anbar üçün sahə hesablanmalıdır. Müəssisənin baş planında onların məkanca yerləşdirilməsi müəyyən edilməlidir. Müəssisə daxilindəki bütün nəqliyyat əlaqələri, lazımi xarici kommunikasiyalar düzgün planlaşdırılmalıdır və istehsal prosesinin gedişi üzrə əmək predmetlərinin ən qısa hərəkət marşrutu da diqqət mərkəzində saxlanılmalıdır. Müəssisənin istehsal strukturuna müxtəlif sexlər daxildir və bu sexləri biz bu cür formalaşdıra bilərik. Əsas sexlər, köməkçi sexlər, xidmətçi sexlər və istehsal təyinatlı digər təsərrüfatlar. Əsas sexlər tapşırıqda nəzərdə tutulan əsas məhsulun istehsalla məşğul olur. Onlar da öz növbəsində tədarük, emal və yığma sexlərinə təsnif edilir. Köməkçi sexlər isə müəssisənin daxilində istehlak olunan məhsulları istehsal edir və bu cür sexlərə biz alət, təmir, enerji, nəqliyyat təsərrüfatlarını aid edə bilərik. Xidmətedici sexlərə və istehsal təyinatlı təsərrüfatları isə qablaşdırma sexi, yəni tara sexlərini, anbar təsərrüfatına, nəzarət, ölçmə xidmətini aid edə bilərik. Və sizdə slaytlarda müxtəlif sexlərin nümunələri verilib. Bax, bunlar sizdə həmin sexlər barəsində müəyyən təsəvvür yarada bilər. İstehsal strukturuna müxtəlif amillər təsir edir və menecer bu amilləri mütləq şəkildə nəzərə almalıdır. Çünki gələcəkdə həmin istehsal strukturunun formalaşması, təkmilləşdirilməsi məhz həmin amillərdən asılı olacaqdır. Və amilləri kimi biz nələri misal göstərə bilərik? Müəssisənin sahə mənsubiyyəti, buraxılan məhsulun nomenklaturası, onun konstruktiv xüsusiyyətləri, istifadə olunan materiallar, məmulatın konstruksiyasının sadəliyi, mürəkkəbliyi, istehsalın tipi, yəni onun ixtisaslaşması, kooperativləşməsi səviyyəsi, avadanlığın və texnoloji tərtibatların tərkibi, burada tərtib olunan tutaq ki, avadanlıqlar, universal və yaxud da ki, konveyer və yaxud da ki, digər avtomat xətlərdən əgər istifadə olunursa, avadanlığa xidmət, onun cari təmininin təşkili və yaxud da ki, istehsalın yeni məhsul buraxılışına operativ keçirilməsi qabiliyyəti, adaptasiyası, bu kimi elementlər mütləq şəkildə nəzərə alınmalıdır. Bundan başqa menecer daim istehsal strukturunun təkmilləşdirilməsi haqqında müəyyən ideyalar, müəyyən fikirlər yürütməlidir və bu istehsal strukturunun təkmilləşdirilməsi istehsalın səmərəli şəkildə qurulmasını təmin etməlidir. Bəs hansı istiqamətlər kimi istehsalın strukturunun təkmilləşdirilməsini götürmək olar?
Burada müəssisələrin və sexlərin iyiləşdirilməsi, sexlərin qurulmasının daha mükəmməl prinsiplərinin axtarışı, həyata keçirilməsi, əsas köməkçi və xidmətçi sexlər arasında səmərəli nisbətlərə əməl olunması, müəssisənin səmərəli planlaşdırılması üzrə işlərin daim davam etdirilməsi, bütün sexlər arasında proporsionallığın təmin olunması, geniş unifikasiya və standartlaşma nəticəsində məhsulun konstruktor texnoloji həmcinsliyinin əldə edilməsi, istehsalın kompüterləşməsinin inkişafı və s. Bu istiqamətlər istehsal strukturunun təkmilləşdirilməsi kimi əsas götürülə bilər. İstehsal menecmentində diqqət yetiriləcək əsas məsələlərdən biri istehsal prosesinin operativ tənzimlənməsidir. Operativ tənzimlənmə maddi istehsal sahələrinin mütəşəkkil qaydada fəaliyyət göstərməsinin mühüm şərtlərindən biridir. Əgər istehsalın qarşısında duran əsas məsələlərdən biri fasiləsinin təmin olunmasıdırsa, məhz operativ tənzimləmə bu funksiyanı yerinə yetirir. Və bu operativ tənzimləmədə əsas məqsəd texnoloji proseslərin müəyyən edilmiş normativlərdən və üsullardan kənarlaşma hallarının aradan qaldırılması üçün zəruri texniki təşkilati tədbirlərinin işlənib hazırlanmasından ibarətdir. Yenə də slaytlarda sizə həmin operativ tənzimləmənin həyata keçirən struktur vahidlərinin, bölmələrinin işi göstərilir. Burada müxtəlif dispetçer xidmətləri, operativ tənzimləmə xidmətləri sizin nəzərinizə çatdırılır və onlar haqqında müəyyən sizdə fikir formalaşdırır. Operativ tənzimləmə texnoloji intizama riayət olunması ilə qədərdir. Texnoloji intizam dedikdə isə istehsal prosesində məhsul hazırlanması texnologiyasının tələblərinə ciddi və dəqiq əməl olunması başa düşülür. Məhz operativ tənzimlənmənin köməkliyi ilə həmin texnoloji intizam gözlənilir və bu texnoloji intizamın gözlənilməsi, istehsal proseslərinin tezliklə mənimsənilməsi, iş vaxtından, avadanlıqdan səmərəli istifadə olunması, zay məhsulun yaranmaması və yaxud da ki, zay məhsuldan dəyən zərərin azaldılması üçün şərait yaradır. Növbəti sizin nəzərinizə çatdıracağım əsas məqamlardan biri istehsal menecmentində istehsal obyektlərinin yerləşdirilməsidir. İstehsal obyektlərinin yerləşdirilməsi daim diqqət cəlb edəcək bir məsələdir. Çünki bu məsələdən asılı olaraq şirkət yeni müəssisə, yeni tutaq ki, filialın açılmasına qərar verə bilər. İstehsal obyektlərinin yerləşdirilməsi və onun işinin təşkil edilməsi bir sıra mühüm faktorlarla bağlıdır. Əgər istehsal prosesində istifadə edilən xam malın həcmi alınan hazır məhsuldan xeyli çoxdursa, aydın məsələ ki, müəssisə xam mala yaxın yerdə yerləşdirilməlidir. Əgər alınan hazır məhsulun həcmi istifadə edilən xam maldan çoxdursa, onda obyekt satış bazasına yaxın yerləşdirilməlidir. Yəni qərar bu yöndən verilməlidir. Ümumi şəkildə, yəni istehsal obyektinin yerləşdirilməsi zamanı aşağıdakı amillərin nəzərə alınması mütləqdir. Xam mal mənbəyinin olması, yolun və nəqliyyatın olması, enerji mənbəyinin olması, işçi qüvvəsinin olması, satış bazarının olması, su mənbəyinin olması və s. Mütləq şəkildə müəssisə planlaşdırılan zaman bu amillər diqqət mərkəzində saxlanılmalıdır. İstehsal obyektlərinin yerləşdirilməsi zamanı nəzərə alınacaq digər mühüm məsələ obyekt üçün ərazinin seçilməsi məsələsidir. Yəni ərazinin müəssisə münasibliyi məsələsidir. Müəssisənin yerləşdirilməsində onun şəhər ətrafı və yaxud da şəhərdən kənar ərazidə yerləşdirilməsi məsələləri mütləq şəkildə qərar veriləcək əsas məsələlərdən olmalıdır. Şəhərin içində müəssisəni yerləşdirmək bütün amillərə görə əlverişlidir. Burada heç bir mübahisə yeri yoxdur. Lakin torpaq və icarə haqqı çox baha olduğuna görə müəssisələr bir növ şəhər mərkəzində obyektlərin açılmasına qərarsız olurlar. Həm də ekoloji cəhətdən təmiz olmayan istehsal obyektlərini şəhərin mərkəzi hissəsində yerləşdirmək də məqsəd uyğun olmazdır. Şəhərin ətrafında müəssisə yerləşdirmək ən əlverişli, bəlkə də qərar hesab oluna bilər. Çünki burada bütün amillər ödənilir, torpaq da ucuz olur. Şəhərdən kənarda xüsusilə rayon və kənd yerlərində müəssisə salmaq, müəssisə planlaşdırmaq
araşdırmaq həm üstün, həm də çatışma xüsusiyyətlərə malikdir. Yəni, həm mənfi, həm də müsbət xüsusiyyətləri var. Burada torpaq ucuzdur, işçi qüvvəsi boldur, işçi qüvvəsi ucuz da ola bilər. Lakin bununla belə nəqliyyat üçün rahat yollar burada yoxdur. Enerji qıtlığı mövcud ola bilər və bütün bunlar sonda daşıma xərclərinin baha başa gəlməsinə səbəb ola bilər. Odur ki, istehsal sahəsinə rəhbərlik edən menecerlər bu elementləri də mütləq şəkildə nəzərdən keçirməlidirlər. Bu 4 sual sırf istehsal menecmentinin öyrənilməsinə sərf olunmuşdur və ümid edirik ki, sizdə artıq istehsal menecmenti sahəsində müəyyən ideyalar, fikirlər formalaşdı. Növbəti 5-ci sualımızdan başlayaraq biz innovasiya menecmentini izah etməyə başlayacağıq. Burada ümumi şəkildə nəzərə çatdırım ki, bəzən innovasiya nədir sualına cavab verdikdə şəxslər innovasiya yenilikdir deməklə bir növ suala cavab tapmış kimi olurlar. Əslində yenilik deməklə innovasiyanın izahını biraz kiçiltmiş oluruq. Məsələn, investisiya fəaliyyəti haqqında Azərbaycan Respublikasının qanununda innovasiya aşağıda kimi tərif verilir, belə izah olunur. İstehsalata və sosial sahəyə elmi-texniki tərəqqinin nailiyyətlərini tətbiq etmək üçün investisiya fəaliyyətinin bir forması kimi innovasiya fəaliyyəti həyata keçirilə bilər. Yəni, burada innovasiya fəaliyyəti kapital quruluşu kimi investisiya fəaliyyətinin bir forması hesab olunur. Əgər kapital quruluşu investisiya fəaliyyətini kəmiyyət tərəfdən xarakteriz edirsə, innovasiya fəaliyyəti investisiya quruluşunun investisiya fəaliyyətini keyfiyyət tərəfdən xarakterizə edir. Ümumi şəkildə innovasiya haqqında müəyyən fikirlər var, innovasiya prosesi haqqında müəyyən təriflər, izahatlar var. Məsələn, bu izahatlar arasında ən çox hansını qeyd etmək olar? İnnovasiya prosesi elmi biliyin innovasiya şəklinə düşməsi kimi, yaxud ideyanın məhsula, texnologiya və yaxud da xidmətə çevrilməsi prosesi kimi müəyyənləşdirilir. Yəni, konkret olaraq hər hansı bir fikir, ideya, yenilik varsa, mütləq şəkildə məhsula çevrilməlidir və məhsula çevrilirsə, xüsusilə də kommersiya məhsuluna çevrilirsə, artıq innovasiya prosesindən danışmaq mümkündür. Beləliklə, innovasiyanın dərk edilməsinə müxtəlif yanaşmaların təhlili belə bir qənaətə gəlməyə imkan verir ki, innovasiyanın məxsusi məzmunu dəyişikliklərdən ibarətdir. Məhz innovasiya menecmenti bu dəyişikliklərdən irəli gələk özünü büruzə verir. Yəni, innovasiya menecmentinin əsas funksiyası məhz bu dəyişiklikləri optimal sürətdə idarə etməkdir. Odur ki, biz innovasiya menecmentinə bu cür izah verə bilərik ki, innovasiya menecmenti yeniliyin idarə olunması mənasında işlənilir. Əgər bu ifadəyə biz geniş mənada izah vermiş olsaq, innovasiya menecmenti yalnız texnika, texnologiya və materialların yaradılmasının idarə edilməsi prosesi ilə bağlı funksional fəaliyyəti deyil, həm də innovasiya ilə bağlı infrastrukturu, biznes aspektlərini, yeniliyin kommersiyalaşması məsələlərini də əhatə edir. İnnovasiya menecmenti məzmunca aşağıdakı məsələlərin həll edilməsi ilə məşğul olur. Yeni məhsul bazarının tədqiqi, həmin məhsulların bazar tutumu, yeni məhsul istehsalı üzrə fəaliyyətin proqnozlaşdırılması, yeni məhsul satışı formalarının təşkili, məhsul istehsalı üçün materiallar, resurslar konjunkturasının seçilməsi, patentin, lisenziyanın alınması, yeni məhsul üzrə xərclərin, istehsal həcminin, satış qiymətlərinin kompleks təhlili və innovasiya menecmentinə investisiya layihəsi, riskli layihə kimi yanaşma və bazar perspektivi baxımından yanaşılması. Göründüyü kimi istənilən istehsal müəssisəsi mütləq şəkildə öz istehsalını düzgün qurmalı və həmin istehsalı innovasiya yönümlü qurmalıdır. Məhz həmin müəssisənin rəqabət qabiliyyətli olması üçün, yəni bu xüsusiyyətin təmin edilməsi üçün innovasiyalı idarə etmənin
həyata keçirilməsi və yaxud da innovasiya menecmentinin səmərəli qurulması hal-hazırda ən mühüm şərtdir. Məhz bunun sayəsində şirkət yeniliklərə daha tez adaptasiya oluna bilər, onları öz istehsalında daha tez tətbiq edə bilər və bazarı daha tez ələ almış olar. İnovasiya fəaliyyətinin əsas mərhələləri haqqında danışanda biz Yaponiya və Amerika Birləşmiş Ştatlarında bir təcrübəyə müraciət edəcəyik və bu fəaliyyətin aşağıdakı mərhələlərini sizin nəzərinizə çatdıracaq. Birinci mərhələ dünya miqyası və ölkə daxili yeni ideyaların öyrənilməsi və sistemləşdirilməsi. Yəni siz artıq hər hansı bir ideya formalaşdırıb onu həyata keçirmək istəyirsinizsə, gərək bu həm ölkə daxilində, həm də xaricdə bu yenilik öyrənilsin, araşdırılsın və sistemləşdirilsin. İkinci, aşkara çıxılmış yeni ideyaların seçilməsi, yəni ikinci mərhələ məhz buna həsr olunmalıdır. Sonra yeni məhsula potensial bazar tələbatının öyrənilməsi, yəni sizin ideyanız nəticəsində yaranacaq məhsula bazarda tələbat olacaq, olmayacaq və növbəti dördüncü yeni məhsulun texnologiyanın iqtisadi səmərəsinin təhlil və müəyyən edilməsi. Demək olar ki, bu şirkətin və yaxud da şirkətin cəlb etdiyi investoru maraqlandıran ən vacib nöqtədir. Qoyulmuş pulun, qoyulmuş investisiyanın səmərəsi hesablanmalıdır müxtəlif üsullarla. Onun geri qaytarılma müddəti müəyyənləşməlidir və bundan sonra həmin yeniliyin tətbiq olunmasına bir qərar verilə bilər. Əgər səmərə hesablanıb, təhlil edib, müəyyən ediləcəksə, artıq yeni məhsulun yaradılmasına qərar verilir və yeni məhsul yaradılıb, öz satış bazarına yönəldilir. Və sonuncu mərhələ kimi müəssisələr daim innovasiya menecmentinin təşkilati formalarını təkmilləşdirməsi üzrə tədbirləri həyata keçirməlidir. Sonuncu sual haqqında sizə qısa məlumat verək ki, şirkətlər, müəssisələr bir yenilik üzərində dayanmalı deyirlər, daim yenilikləri fikirləşməlidirlər, yenilikləri tətbiq etməlidirlər və öz innovasiya fəaliyyətinin yaxşılaşdırılmasını təmin etməlidirlər. İnnovasiya menecmentinin məşğul olduğu demək olar ki, sahələrdən biri də budur ki, daim innovasiya fəaliyyətinin yaxşılaşdırılması üzrə tədbirlərin həyata keçirilməsi. Yəni bu məsələlər sistemli yanaşmanı tələb edir və bu sistemli yanaşma əsasən aşağıdakılardan ibarətdir. Müxtəlif yeni müqavilələrin, kooperativ razılaşmaların bağlanması, prioritet hesab edəcək layihələrin seçilməsi, selektiv qaydada müəyyənləşdirilməsi və üçüncü, daxili xarici bazarlar üçün rəqabət qabiliyyətli məhsul istehsal etmək üzrə tədbirlər və rəqabət mühiti yaratmaq. Bu cür yanaşma formasında innovasiya fəaliyyəti yaxşılaşdırıla bilər. Bir şey nəzərə almaq lazımdır ki, innovasiya əksər hallarda riskli xarakter daşıyır və alınmış kreditlər qısa bir anda dividend gətirmir. Ona görə də dövlət bu sahədə də müəssisələrin innovasiya və investisiya siyasətində maraqlarını hökmən nəzərə almalıdır və şirkətlərdə, müəssisələrdə innovasiya fəallığının təmin edilməsi üçün müvafiq tədbirlər görməlidir. Əziz dinləyicilər, istehsal menecmenti və innovasiya menecmenti haqqında sizə söyləyəcəklərimiz bu qədər və burada söylənmiş məlumatlar, tövsiyələr gələcəkdə sizin istehsal sahəsində işləyəcəyiniz halda və yaxud da ki, innovasiya sahəsində fəaliyyət göstərəcəyiniz halda sizə gərəkli ola biləcəkdir. Bugünkü görüşümüz bu qədər. Sizinlə biz bundan sonra imtahan qabağı məsləhət saatlarında görüşmək ümidi ilə ayrılırıq. Sağ olun, növbəti görüşlərimizə qədər.